Xəbər verdiyimiz kimi, polkovnik Azar Məmmədov səfərbərlikdə hərbi xidmətə çağırılış üzrə Dövlət Xidməti rəisinin müavini vəzifəsinə təyin edilib. Məlumatlara görə Azar Məmmədov 87-90-cı illərdə Azərbaycanın Daxili İşlər Naziri olmuş, tanınmış dövlət xadimi Aydın Məmmədovun oğludur. 69-cu il təvəllüdlü Məmmədov uzun müddət polis orqanlarına xidmət edib. Onun son iş yeri isə Daxili İşlər Nazirliyində Daxili Təhqiqat İdarəsinin rəis müavini vəzifəsi olub.